Sana bak, bu da bunlara giren yol. Baxın. Arif Tolufla bu Zibilxaniya. O çox yerə. Deyirlər burada ye, burada iç, burada yat. Burada bu uşaq nə yesin, nə tarı yekələnsin. Gələcəyin ki, nə siyar yekələnir. Hamama yaxın qoymurlar. Deyirlər bak, bu şifrin içində. Bu açıq, saçıq şifrin içində deyirlər çim. Burada uşağın rahatda. Elə. Nə hamama yaxın qoyurlar, nə bir şey eləyirlər. Sana bu dəmir şifrin içində deyirlər sən çim. Qışı yayı yazı bu uşaq burada çimir. Yani bak, bu ailə burada çimir. Nə təhlükəniz? Bak, şu an birini aparmışam evdədir. Öz evimizi aparmışam. Görün, burada yaşayış yoxdur. Bu uşaq burada nə təhlükə yekələnsə? Bak, bu ailə nə təhlükə yekələnsə burada? Bak, iki dənə əsgər yekələndirir. Gələcəyin əsgəridir. Bugün sabah gəlib deyirsiniz ki, verin aparaq. Nə təhlükəsin? Bak, şu an nəyinin paltarı var, nə bir şey var, nə bak, qol açıqdadır. Gördüm, bacım acından qırılır, acından ölür. Apardım evinə. Evimi apardım dedim ala. Bak, bu şifrin içində də deyirlər, yayı, qışı, sən burada çim, burada da qal. Bu çirki bu mikrofon içində nə təhlükələnsin? Bak, oranın da suyu bura gəlir. Bak, bu quyuya gəlir. Bak, bura nə təhlükələnsin bu uşaq burada? Bak, bir dənə də quyu buradan düzeltmişdilər. Bak. Dana. Burada heç nə icazə vermirlər. Nə əhməyə, nə qarif qoymağa. Bu da bunların baseyni. Bu çox saçıq. Bak. Bak. Bu da bunun yoldaşı. Sinə sümüyü qırıq. Buna nə bir şey edirlər, nə sosial yardım verirlər, nə köməkdarlıq edirlər. Nə bir şey edirlər. Əsgəri də getməyib. Sinə sümüyü qırıq olduğuna görə aparmırlar. Dana.